Nəqliyyatda Baş Polis İdarəsinin su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və algı satqısı ilə məşğul olan şəxslərə qarşı xüsusi əməliyyat axtarış tədbiri həyata keçirilib. Əməliyyat nəticəsində Xəzər dənizi vasitəsilə qaçaqmalçılıq yolu ilə ölkəmizə gətirilən külli miqdarda narkotik vasitələrin realizə olunmasının qarşısı alınıb. İdarəyə daxil olan məlumat əsasında keçirilən tədbir zamanı Astara şəhər sakinləri Kamran Hüseynov və Ehtiram Hüseynov tutularaq istintaqa təqdim olunublar. Şəxsi axtarış zamanı Kamran Hüseynovun əlindəki bağlamaya baxış keçirilərkən 3 kg 685 gram heroin və 3 kg 390 gram tiryək aşkar edilərək götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, Kamran Hüseynov şəxsiyyəti istintaqa məlum olmayan İran İslam Respublikasının vətəndaşı Rəsul adlı şəxs əvvəlcədən razılığa gələrək ondan satmaq məqsədi ilə külli miqdarda narkotik vasitələr alıb. Daha sonra həmin şəxs narkotik vasitələri gizli yolla Azərbaycan ərazisindən keçirərək Xəzər dənizinin sahilində Astara rayonu ərazisində əvvəlcədə müəyyən edilən yerdə gizlədib. Bundan sonra Kamran Hüseynov həm yerlisi Ehtiram Hüseynovun avtomobili ilə qeyd edilən ünvandan narkotik vasitələri götürüb uzaqlaşmaq istəyən zaman su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıblar. İran vətəndaşı Rəsul o mənə narkotik vasitəni göndərib. Bu mənə zəng elədi ki, görüntü ilə yaxınlaşdım həmin mənzur başına, gördüm ki, salafan kulyokdur. Dedim, sür, elə sürdük, 8 metrə getmişdik, polis əməkdaşları bizi yaxaladılar. Narkotik vasitə aşkar olundu. Tiryək ilə geriyin qoymuşdu, 5 kilo idi, 6 kilo idi. Sizdən qabaq olaraq kim qoymuşdu? İranlı, onun İranlıdır, lötkə ilə yatıb qoymuş. Sonra oturdum maşına, mənə dedi, sür. 10 metre yaxın məsafada polisçiləri saxladı. Polislər ki bizi saxlayan vaxtı, mən Kamrana dedim ki, gərək bunu tulluyayım, bizim problem yaradar. Torbada narkotik vasitə, tiryək idi, heroin idi. Evə aparacaqdım onu, indi ondan sonra hara deyəcəkdi, İranı ora aparıb qoyacaqdı. Faktla bağlı dəstə üzvləri barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Saxlanılan şəxslərin ətraflarının və onların cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir.